Türkiyə Silahlı Qüvvələrinin Azad Suriya ordusu ilə birlikdə Afrin bölgəsində keçirdiyi Zeytun budağı əməliyyatı nəticəsində məhv edilən terrorçuların sayı 1528-ə çatıb. Məlumatı Türkiyə Silahlı Qüvvələrinin baş qərargahı yayıb. Bildirilib ki, əməliyyatın 27-ci günündə terrorçu PKK qruplaşmasının Suriyadakı qolları olan PYD və YPG-nin, o cümlədən IŞİD-in 43 terrorçusu zərərsizləşdirilib. Qeyd edək ki, Zeytun budağı əməliyyatı bu il yanvarın 20-sində başlayıb.